Bugün olan xəbər başlıqlarını diqqətinizə çatdırıram. Ermənilər bu azərbaycanlı gənci tapana mükafat vəd etdi. 800 hektar itirdik, indi də Tavuşda. Ermənistanda itkilərə görə etirazlar başlandı. Nazirlik 190 manata ala bilməyən Bakı sakininin problemini həll etdi. Şəhid polkovnikin övladı dilim gəlmədi, deyim ki, ata səni istəyirəm. Azərbaycanda yeni doğulan körpələrə Polad adı verilir generalın şərəfinə. Generalın anası biz heç kimdən hədiyə gözləmirik deyib naziləyə geri göndərdi. Biləsuvarda şəhid baş leytinantın anım mərasimi keçirilib. Vilayət Eyvazovdan yeni təyinat. Müsbət dinamika davam edir. Yoluxma sayı 400-dən aşağı düşdü. 517 nəfər sağaldı. Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Ermənilər Ermənistanın dövlət idarələrinin eləcə də digər yaşı obyektlərinin təhlükəsizlik kameralına daxil olaraq onları izləyən azərbaycanlı gənc Rəşad İbrahimovu tapana mükafat vəd ediblər. Bu barədə Rəşad İbrahimov bildirir ki, 15 ilə yaxındır ki, informasiya texnologiyaları mütəxəssisi olaraq çalışır və onların tovuz hücumundan sonra öz biliklərini ermənilərin üzərində sınaqdan keçirib. Tovuz döyüşlərində itkilərini gizlədən Ermənistanda narazılıq yaşanır. Buna səbəb öldürülən erməni hərbçilərin ailələrinə yardımın edilməməsidir. Sosial şəbəkələrin erməni segmentində bu məsələ ətrafında iki qrup var. Bir qrup keçmiş müdafiə naziri Vigen Sarkisyanın dövründə yaradılan və orduya dəstək məqsədi ilə hər kəsdən toplanan 1000 dramın yığıldığı fondun ölən və yaralanan hərbçilərə maliyyə yardımının ayrılmasını tələb edir. Hakimiyyətə yaxın digər qrup isə buna qarşı çıxır və bildirirlər ki, bizim mübarizəmiz var. Erməni fəal Marina Manuçaryan Facebook səhifəsində bu haqda yazır. Son döyüşlərdə öldürülən və yaralanan hərbçilərin ailələrinə kompensasiyanın verilməsinə qarşı çıxırlar. Burada deyərlər ki, 29 ildir Respublikamız var, həmişə qaraçı olmuşsunuz və qaraçı olaraq qalacaqsınız. Manuçaryan daha sonra aprel müharibəsində Azərbaycanın əraziləri azad etməsi xatırladaraq Paşinyana yaxın qrupları tənqid edir. Buna inanmayacaqsınız, amma 800 hektar itirildikdən sonra Jiray Sefilyan Tavuş xəttində irəli getmək istəyir, erməni fəal yazır. Qeyd edək ki, erməni hərbi birləşmələrinin Tovuz istiqamətində təxribat hücumu işğalçı ölkənin yüzlərlə hərbçisinin və çoxsaylı texnikasının məhv edilməsi ilə nəticələndi. Nazirlik 190 manatı ala bilməyən Bakı sakininin problemini həll etdi. 190 manat bir dəfəlik ödəmə ala bilməyən Bakı şəhər sakininin Natavan Xəllovanın şikayəti araşdırılıb və həll olunub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov bildirib. Bakı şəhəri Binəqədi rayonu sakini Natavan Xəllovanın güya Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən işə göndəriş verilməsi, bir günlük əmək müqaviləsi bağlanılması və bunun bir dəfəlik ödəmə almasını məhdudlaşdırılması məqsədi ilə edildiyi barədə şikayəti nazirlik tərəfindən dərhal araşdırılıb. Əmək müqaviləsi bildirişi alt sistemi vasitəsilə aparılan araşdırma zamanı məlum olub ki, Natavan Xəllov ilə fiziki şəxs Həbibov Mehman Cabiroğlu arasında 16.5.2020 tarixində əmək müqaviləsi imzalanıb və elə həmin tarixdə də müqaviləyə xitam verilib. İşə götürənlə bu barədə söhbətdə bundan xəbərsiz olduğunu, mühasibi tərəfindən qanunsuz hərəkət edildiyini qeyd edib. Natavan Xəllovaya məsələ ilə bağlı ətraflı məlumat verilib. Nazirlik tərəfindən vətəndaşın adına hər hansı bir iş üçün göndəriş verilmədiyi və əmək müqaviləsi imzalanmadığı izah edilib. O məsələyə operativ reaksiya verdiyinə görə nazirliyə təşəkkürünü bildirib. Nazirlik bu məsələyə hüquqi qiymət verilməsi məqsədi ilə hüquq mühafizə orqanlarına müraciət edib. İyulun 12-sindən Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqələrimizi ələ keçirmək məqsədi ilə başladığı döyüşlərdə həlak olan hərbçilərimizdən biri də Polkovnik İlqar Mirzayev olub. Polkovnikin qızı Gülnara Mirzayev ATV telekanalının müsahibəsində atası ilə bağlı xatirələrini bölüşüb. O, ürəyində qalan arzusundan danışıb. Deyib ki, atasından bircə istəyi var idi. Amma son telefon zəngində dilinə gətirə bilməyib. Deyə bilməyib ki, ata səni görmək istəyirəm. Gülnara atası ilə fəxr etdiyini bildirib. Atam dünyam idi, aldılar onu məndən. Mən onunla fəxr edirəm.
Neçə gündür böyüklük içili herkes iyulun 14-də CHP'nin Tovuz istiqamətindəki döyüşlərdə qəhrəmanlıqla həlak olmuş General-Mayor Polat Həşimovdan danışır. Onun haqqında yazılanları oxuduqca, deyilənlərə qulaq astıqca həm də fəxr edirsən, həm də yanıb yaxılırsan. Qürurlanırsan ki, ordumuzun belə General-Mayoru varmış. Təəssüflənirsən ki, axı niyə belə bir qəhrəman oğlu tez itirdik. Xidməti fəaliyyəti ilə əskərlərinin qəlbini fəth edən belə bir general hələ ölməməli idi. O, Qarabağın işğaldan azad edildiyi günü görməli idi. Təəssüf, min kərə təəssüf, belə oğullar vətənə xalqa çox gərəkdir. Modernizin əldə etdiyi məlumata müşahidələrə görə son günlər yeni valideyn olan xeyli gənc ata-ana, körpə oğlanlarına Tovuz döyüşlərinin qəhrəmanının şərəfinə Polad adı qoyurlar. Bu adı seçənlər indi dünyaya gələn oğlan uşaqlarının böyüyəndə Polad Həşimov kimi qəhrəman olmağını istəyirlər. Beləliklə, Azərbaycan cəmiyyətində kütləvləşən adlar sırasına daha bir ad əlavə olunur Polad. Biz bir Poladı itirdik, minlərlə Polad doğulacaq. Nazilə səfərli canlı yayımda olarkən maraqlı məsələyə toxunub. Biqaz.azxəbər.com istinadan xəbər verir ki, o General Polad Həşimovun ailəsinə baş çəkərkən evdə kondisionerin olmadığını görüb. Səhəri gün evə kondisioner alıb göndərib. Generalın şəhid anası isə heç kimdən hədiyə götürmədiyini vurğulayaraq hədiyəni geri göndərib. Nazilə səfərli bundan məyus olsa da şəhid anası ilə qürur duyduğunu canlı yayımda dilə gətirib. Nazilə səfərinin bu məsələni ictimailəşdirməsi sosial şəbəkələrdə birmənalı qarşılanmayıb. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanla sərhədin Tovuz rayonu istiqamətində törətdiyi təxribat nəticəsində şəhid olan baş leytinant Mahmudov Rəşad Rəşidoğlunun Biləsuvar rayonunun aşağı Cürəli kəndində anım mərasimi keçirilib. Reportun Muğan Bürosunun məlumatına görə, zabitin şəhid olmasının 7-ci günü ilə əlaqədar təşkil olunan mərasimdə şəhidin yaxınları, yerli sakinlər və digər rayonlardan gələn şəxslər iştirak edib. Daha sonra mərasim iştirakçıları şəhidin məzarını ziyarət edib qeyd edib ki, Ermənistan Silahlı Qüvvələri iyulun 12-sində Tovuz istiqamətində təxribatı əl atıb. Bu səbəbdən həmin gün iyulun 13-ünə keçən gecə gərginlik artıb. Artilleriya minatan və tankların tətbiqi ilə gedən döyüşlərində bölmələrimizin dəqiq ateşi ilə düşmənin dayaq məntəqəsi, artilleriya qurğuları hərbi hissəsi ərazisində avtomobil texnikası və canlı qüvvəsi məhv edilib. Döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytinant Mahmudov Rəşad Rəşidoğlu şəhid olub. Şəhid zabit Mahmudov Rəşad doğulduğu Biləsuvar rayonunun aşağı Cürəli kənd qəbirstanlığında dəfn edilib. Qeyd edək ki, Rəşidin kiçik qardaşı Rəisağa Mahmudov da 8 il əvvəl ehtiyatsızlıqdan aldığı güllə yarasından vəfat edib. Daxili İşlər orqanlarında kadr dəyişikliyi olub. Oxazın məlumatına görə bu barədə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən polis mayoru Sərdar Alıbəyli Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsinə rəis təyin edilib. Alıbəyli daha əvvəl Daxili İşlər Nazirliyinin baş istintaq və təhqiqat idarəsində çalışıb. Bugün Azərbaycanda daha 517 nəfər koronavirustan sağalıb, 5 nəfər isə vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutka ərzində ölkədə daha 388 yeni yoluxma qeydə alınıb. Hazırki dövrədə ölkəmizdə 27.521 nəfərin koronavirus infeksiyasının yoluxması faktı müəyyən edilib. Onlardan 18.967 nəfər müalicə olunaraq sağalıb, 354 nəfər vəfat edib. Aktiv xəstə sayı 8.200 nəfərdir. Ötən müddət ərzində 627.881 test aparılıb. Bugünkü test sayı isə 8.095-dir. Ateşkəs 70 dəfə pozulub, Tovuz istiqamətində sakitlikdir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində ateşkəs rejimini 70 dəfə pozub. Qafqaz İnfo Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, hazırda Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində nisbi sakitlikdir. Ermənistan Respublikası Çəmbərək rayonunun Cil kəndində və adsız yüksəkliklərdə yerləşir.
yerleşen mövqelerden Gedəbəy rayonunun zamanlı kəndində və atsız yüksəkliklərdə yerleşen mövqelerimizi ateşə tutub. Tərtər rayonunun işğal altında olan Göyarx, Çiləbürt, Ağdam rayonunun Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Kropatkino, Füzuli rayonunun Aşağı Veysəlli, Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Qorqan, Kürdlər, Horadiz, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında həmçinin Göranboy və Tərtər rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri ateşə tutulub. Düşmən cavab ateşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Bu saatda çatdıracaqlarımız bu qədər. Axşam 21:00-da günün əsas və aktual xəbərlərini qaçırmayın. Bunun üçün kanala abunə olub zınqrov düyməsini açın ki, xəbərlərdən anında xəbərdar olun.